Azərbaycan prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva mayın 17-sində BMT-nin sivilizasiyalar alyansı üzrə ali nümayəndəsi Nasir Abdulaziz Al Nasseri qəbul ediblər. Nasir Abdulaziz Al Nasser ölkəmizə səfərindən ötən dövr ərzində Bakıda gedən yüksək inkişaf proseslərinin onda dərin təəssürat yaratdığını dedi. Qonaq qeyd etdi ki, prezident İlham Əliyevin uzaqgörən siyasəti nəticəsində Azərbaycan böyük uğurlar əldə edib və Bakıda keçiriləcək 1-ci Avropa oyunları mühüm əhəmiyyət daşıyır. 3-cü Ümumdünya mədəniyyət Milletlər arası dialoq forumunun önəmindən danışan Nasser Abdulaziz Al-Nasser, təmsil etdiyi qurumun forumun etibarlı tərəfdarısı olmasından məmnunluğunu vurğuladı. O, ölkəmizdə millətlər, dinlər, mədəniyyətlər arası dialoqun və qarşılıqlı anlaşma siyasətinin davam etdirilməsi işini yüksək dəyərləndirdi. Bakı prosesinə verdiyi töfəyə görə prezident İlham Əliyevə minnətdarlıq etdi. Qonaq 2016-cı ildə Bakıda keçiriləcək BMT-nin sivilizasiyalar alyansının qlobal forumunda dünyanın ən nüfuzlu qurumlarının və görkəmli şəxsiyyətlərin iştirak edəcəklərini də bildirdi. BMT-nin sivilizasiyalar alyansı üzrə ali nümayəndəsi Nassir Abdulaziz Al-Nasserin fikirlərinə razılığını bildirən dövlətimizin başçısı ölkəmizdə keçirilən digər beynəlxalq tədbirlər kimi 2016-cı ildə Bakıda BMT-nin sivilizasiyalar alyansının qlobal forumunda yüksək səviyyədə təşkil olunacağına əminliyini ifadə etdi. Görüşdə 2016-cı ildə Bakıda keçiriləcək BMT-nin sivilizasiyalar alyansının qlobal forumuna hazırlıq prosesi ilə bağlı məsələlər at bunda da fikir mübadiləsi aparıldı